İsfahanda bir grup insan su qıtlığına etiraz olaraq aksiya keçirib. Əsasən fermerlərdən ibarət olan aksiya iştirakçıları ilə polis arasında toqquşmalar qeydə alınıb. Təhlükəsizlik qüvvələri etirazçılara qarşı şiddət göstərməklə yanaşı, onlara qarşı silahdan da istifadə edib. Sosial şəbəkələrdə yayılan görüntülərdə bir neçə etirazçının öldürüldüyü bildirilib. Yayılan məlumatlara əsasən ötən gün səhər saatlarından Zayəndərub çayının yanındakı Xacı körpüsü ətrafında toplaşan 10 minlərlə əkinçinin dinc etirazları hökumət qüvvələri tərəfindən güc tətbiq edilərək alınıb. Etiraz aksiyası axşam saatlarına qədər davam edib. Hazırda İsfahanda vəziyyətin hələ də gərgin olduğu qeyd edilir.